Vaqifdən, vurğundan yadigar qalıb. Hər zaman təzəmdir, tərimdir qoşma. Qəlbimi oxşuyub, könlümü alıb, gözəlim, göyçəyim, tərimdir qoşma. Elə müqəddəsdir, elə ucadır, dillərdən düşürmü görün hecadı. Ruhu qafiyədir, canı hecadır, noğuldan, şəkərdən şirindir qoşma. Sevən ürəklərə sevinç payladı, barışa səslədi, sülhə hayladı. Əsli bayatıdır, kökü layladır, ümmandan, dəryadan dərindir qoşma. Uludur, yüyrəkdir, ozan dilidir, bir sözü 100 yerə yazan dilidir, din iman dilidir, azan dilidir, müqəddəs ocağın pirimdir qoşma. Hökmüyle adillik gətirər şaha, saraya çevirlər ən uçuq şaha. Qəzənfər dünyada qiymətli baha, yaqutum, gövhərim, zərimdir qoşma. Değerli dostlar, qoşma ədəbi məclisinin növbəti sahildə sizlərin hər birinizi hoş gördük. Bugün gözəl gündür, bugün həm baharın gözəl günüdür, həm də 11 ayın sultanı olan müqəddəs Ramazan bayramının münasibətindən hər birinizi təbrik edirəm. Değerli dostlar, hər birinizi mən də təbrik edirəm. Bahar bayramı münasibətilə, oruçluq ayı münasibətilə, Ramazan günü münasibətilə hər birinizi ürəkdən təbrik edirəm. Sizin hər birinizin ailənizə ruzu bərəkət, özünüzə can sağlığı, xoş günlər arzulayıram. Və beləcə günlər ötüşdükcə, aylar keçdikcə bugün gəlib Ramazan ayının bir gözəl gününə çatdıq, qovuşduq və bugün çox gözəl bir gündür. Bugün Eldar İsmail'i anacağıq, onu xatırlayacağıq, onun keçdiyi ömür yoluna bir işıq salacağıq. Ne yaxşı ki, bugün sizlərlə görüşə bildik və bu görüşdə Eldar sevərlər var. Qoşma ədəbi məclisi olaraq biz onun bugün yaradıcılığına bir iş salacağıq və onun dostları, onun haqqında xatirələriniz biləcək. Və çox şadam ki, bugünkü görüşdə onun ən yaxın adamları, hətta doğma oğlu İsaq bəy də iştirak edir. Gəlin məclisimizi alqışlayaq. Həmişə olduğu kimi şəhidlərimizin ruhunu bir dəqiqəli sükutla yad edəmək istəyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Bugünkü gözəl günümüzü bizlərə onlar bəxş ediklər. Onları həmişə anmalıyıq, xatırlamalıyıq. Değerli dostlar, qeyd etdiyimiz gibi Qoşma Ədəbi Məclisinin bu sayı həm də məclisimizin bir illiyinə təsadüf edir. Bu bir ildə siz dostlarımıza təşəkkür edərək çiyin-çiyinə bərabər gözəl məclislərimizin iştirakçısı olaraq gəldik, bir ilin tamamına gəldik, çatdıq. Və oradan da Qəzənfər mənim bir göz asmaqla gəlib keçdi. Bəli. İllər, günlər nəyə mənə gəlib keçirmiş? Məclisimizin ilk sayı Əzzə xanım. Keçən il həmin bu aya təsadüf eləmişdi. Mart ayının 24-də, Mart ayının 24-də Novruz bayramını həsr etmişdik və bahar mövzusu idi. Bəli. Bizim qeyd edeyim ki, Qoşma Ədəbi Məclisinin elə bu Mart ayında bir yaşı tamam oldu. Gəlin Qoşma Ədəbi Məclisini alqışlayaq. Özüm yazılmışım. Oradan da illər nəyə məsələtinə keçdi Qəzənfər müəllim? Bəli, bizim ikinci məclisimiz də deməli fevral ayında tanınmış şair, publisist, 65 kitab müəllifi Radif Nazimoğlu'na həsr olundu.
Bu məclisimiz də çox gözəl, maraqlı keçdi. Elə bax bu auditoriyada keçdi. Deyəsən kitabxanamızda olmuşdu. Bəli, Səməd Fırlan'da kitabxanada olmuşdu. Və onun davamı olaraq üçüncü verilişimizdir. Üçüncü məclisimiz də, dəyərli dostlar, məclislər, ədəbi birliklər doğrudan da birlikdir, doğrudan da bərabərlikdir, doğrudan da bir gücdür, sözümüzün gücüdür, özümüzün gücümüzdür, poeziyamızın Türkiyədən gücüdür. gələn qonaqlarımız var. Bəli, Nazilə Gültacın dəvəti ilə keçən il may ayında qardaş Türkiyədən Azərbaycana təşrif buyuran bir qrup musiqiçi və söz adamlarını ilə görüş keçirildi sizlərin iştirakı ilə. Bəli, bəli. Onun ardınca bizim 4-cü məclisimiz oldu. Sizin hamınızın tanıdığınız söz adamı, şair Mədəd Coşquna həsr eləmişdik. Onun 80 illik yubileyini həsr eləmişdik. O da çox gözəl coşqu ilə keçdi. Və onun ardınca da 7-ci məclisimiz deməli xalq şairi Nigar Rəfibəyliyə həsr eləmişdik. Bax, həmin bu restoranın həyətində küləkli bir gün idi, gözəl bir gün idi yadınızdadırsa, çox gözəl bir tədbir oldu. Və onun ardınca da avqust ayında bizim hamımızın tanıdığımız, hörmət bəslədiyimiz, şeirlərini oxuduğumuz və kitabını əldə edə bilmədiyimiz Göyçə həsrətli bir xanım qızın, Sevda Zeynalovanın Ağbulağa Qaydacağam adlı kitabının ərsiyə gətirdi. İlk şeirlər kitabını ərsiyə gətirdi və bu ocaqda, bu məkanda, Şuşa kafe restoranında Sevda xanımın kitab təqdimatı, kitab mərasimi oldu. Sizlərin iştirakı ilə gəlin, hamımız onu alqışlayaq. Onun ardınca deməli sentyabr ayının 29-unda növbəti məclisimiz payız mövsümünə, payız fəslinə həsrlənmişdik. Payız haqqında gözəl şeirlər dinlədik, gözəl şeirlərinizi söylədiniz. Onun ardınca bizim məclisimizin üzvü, gözəl pedaqoq, şairə, müəllimə Zərifə Sofinin yaradıcılığına həsr eləmişdik. Çox əfsuslar ki, dəvətimdən o gün gəlib çıxmayıb hələ, ola bilsin gələr, yubanır. Hələ gəlib çıxmayıbdır. İnşallah. Noyabr ayının 24-də isə məclisimizin növbəti sayı, məclisimizin gözəl üzvü, məclislərin yaraşığı, gözəl şair Vahid Çəməlinin yadınızdadırsa, xatırlayırsınızsa, yaradıcılığını həsr eləmişdik. Mən onu dəvət eləmişdik. eləmişdim. Bugün o Naxçıvanda istirahət olduğu üçün gələ bilməyibdi. Hər birinizə salam göndərdi. Gözəl istirahətə razılıq buna da. Və növbəti görüşümüzün biri də Qarabağda öz canının sağlamlığını qoymuş vətənpərvər bir oğlumuz. İki qardaş həmişə bizim məclislərimizdə də iştirak eləyir. Çox vətənpərvər, ailə canlı, yurt canlı, kütlə canlı, dost canlı bizim dəyərli qardaşımız Qurban Həsənova həsr eləmişdir. Burada onun gözəl bir məclisi keçirildi. Və növbəti məclisimiz məclislər yaraşığı, gözəllər gözəli, Eldar İsmail Ocağının rəhbəri, eləcə də hamımızın xətrini əziz tutduğumuz, hamımız üçün əziz olan gənc, gözəl bir qız var, Zöhrə Qara qızı. Onun yaradıcılığına, onun sözünün şirinə yürütmüş. O gün də çox gözəl, möhtəşəm bir məclisimiz keçdi. Və Əzizə xanım, sonda da 12-ci məclisimiz. 12-ci məclisimiz gözəl şair Vəli Qaraçaylı'nın yaradıcılığına həsr eləmişdik. 60 illik yubileyini. 60 illik yubileyi həm də bu həsr elədik, onunla bağlı Vəli Qaraçaylı'ya həsr eləmişdik. Və bugün 13-cü məclisimiz. Eldar müəllim də martın 10-da dünyaya gəlibdir. Mart ayı doğrudan da elə bayramlar ayıdır, gözəllik ayıdır, təbiətin uyanan vaxtıdır, torpağın sevinən vaxtıdır, ağaçların cücərən vaxtıdır. Puçur-puçur dənlənib çiçək açan pöhrəlindən vaxtıdır ki, mart ayında da o qədər gözəl məclislərimiz olub ki, yəni mart ayını biz həmişə elə bahar bayramı kimi, gözəllik bayramı kimi qarşılayırıq. Baharda, Novruzda, Ramazanda sizlərin görüşü ilə belə bir gözəl görüşümüzü də düzənləmişik. Eldar İsmailin yaradıcılığına həsr eləmişik. İndi dəyərli dostların köməkliyi ilə, onların iştirakı ilə yavaş-yavaş məclisimiz öz axarına düşür. Əzizə xanım, deməli, bugünkü məclisimiz hamımızın əsərlərini sevə-sevə oxuduğumuz, Türk dünyasında öz dəyərli imzası ilə tanınan, hər misrasından, hər şeirindən, hər əsərindən vətən, torpaq havası, nəfəsi gələn böyük şəxsiyyət, böyük insan Eldar İsmail'ə həsr eləmişik.
mən Eldar İsmail'in bir şeirini oxuyub və Mən də bir şeir sözü deyəcəm, Əzizə xanıma verəcəm. Buyurun. Onu deyim ki, bayaq dediyim kimi Eldar İsmail'in hansı bir şeirini oxuyursan oxu, hansı bir əsərini oxuyursan oxu, doğrudan da orada vətən səsi, torpaq nəfəsi, insanlara məhəbbət, insanların sevgi səsi duyulur. Bir şeirində yazır ki, hər saatım dönüb ilə səni görməyə darıxdım. Tutub göyərçin əlindən salam verməyə darıxdım. Bu həqiqət, yoxsa xəyal, nə vaxt bitəcək bu məlal? Tellərinə çəkib sığal, öpüb hörməyə darıxdım. Doymamışam sorağından, maraqlıyam marağından, gəlib sənin yanağından lalə dərməyə darıxdım. Nə gözəl. Heç olsun. Gəlin o müşkilə. Değerli dostlar, şairlərimizin yaradıcılığında yaxşı adamlar haqqında şeirlər çoxdur. O yaxşı adamlar şeirləri də, gözəl şeirlər yaddaşlarımızın həkk olunub qalıbdır. Və Eldar müəllimin də yaxşı adamlar haqqında bir şeiri var. Uzun olsa da mən deməyə bunu özümə çox fəxr bilirəm. Eldar müəllim yazır ki, həmişə sevilib, seçilə bilən, böyük məharətdir yaxşı adamlar. Qohuma, qardaşa, baş ucalığı, mehri məhəbbətdir yaxşı adamlar. Yaxşılıq içində böyük hünərdir, yamanı qəzəbdir, şərəf səfərdir, ürəkdə sevgidir, canda təpərdir, qollarda qüvvətdir yaxşı adamlar. Xeyirxah əməldir, əlində qalxan, nurlu bir günəşdir sevincdən doğan, pisliyin üstünə kükrəyib qalxan, namusdur, qeyrətdir yaxşı adamlar. Vicdanı eşqi ilə alovlu ürək, o xalqa gərəkdir, xalq ona gərək. Ruhu ilə, canı ilə, göylərdə mələk, yerdə həqiqətdir yaxşı adamlar. İdraqdır, kamaldır, haqqına çatan, Tanrı sevgisini içində tapan, böyük yaradanın nurundan qopan, ilahi qüdrətdir yaxşı adamlar. Eşqində misri var, qanında cəngi, yox başqa niyyəti, başqa ahəngi, bir elə obaya şöhrət çələngi, misilsiz sərvətdir yaxşı adamlar. Yandırar həmişə sönən çırağı, vətənə sevgidir, eşqi, marağı, insafın, mürvətin olar dayağı, haqqı, haqdır, ədalətdir yaxşı adamlar. Bir qəlbə toxunmaz, 100 qəlbi sağlar, məhəbbət göstərər, sədaqət saxlar, bir könlü sınmağa arayar yoxlar, əkdir, dəyanətdir yaxşı adamlar. Müdrik bir aləmdir, sevgisi hikmət, varlığı, mənası heyrətdir, heyrət, əməli günəşdir, məramı şəfqət, sonsuz məhəbbətdir yaxşı adamlar. Eldar, az görmədik bəxtlini baxsız, şahini yuvasız, şahları taxtsız, dünyadan köçsə də vədəsiz, vaxtsız, dünyaya şöhrətdir yaxşı adamlar, dünyaya şöhrətdir yaxşı adamlar. Yaxşı adamlar, Eldar müəllimi yaxşı adamları və bizim yaxşı adamlarımız, bax elə bugün bu məclisdə, bu gözəl məclisdə iştirak edən gözəl insanlar sizlərsiniz. Hər birinizə təşəkkür edirik və mən Eldar müəllimin yaradıcılığı haqqında, onun həyatı haqqında qısaca məlumat vermək üçün sözü dəyərlimiz, əzizimiz, gözəl şair, gözəl insan Zöhrə Qaraqızına verirəm. Buyursun. Teşekkür ederim Qəzənfər müəllim. Əvvəla bura toplaşan hər bir dəyərli dostumuzu, İslam aləminin müqəddəs bayramı olan Ramazan bayramı münasibətilə təbrik edirəm. Hər birinizə sağlıqlı ömür, bolluğunuzu bərəkət arzulayıram. Mən Eldar İsmail Böyüktürk Ocağının salamını hər birinizə çatdırıram. Sizə təşəkkür edirəm ki, məhz bu nömrənizi, bu tədbirinizi bugün belə bir müqəddəs gündə bizim hamımızın dəyərlisi, Türk dünyasının ünlü şairi, Azərbaycan ədəbiyyatı xəzinəsinə 50-dən çox bədii, publisistik əsərlər və 4 nəhəng möhtəşəm tarixi romanlar bəxş eləmiş və bu romanlar Eldar İsmail Böyüktürk'ün yaradıcılığına həsr etmişsiniz. Mən buna görə sizə çox təşəkkür edirəm. Eldar İsmail Böyüktürk
təbiətin oyanan vaxtı, suların sağlayan vaxtı, baharda, bahar təbiətli şair olduğu üçün baharda dünyaya gəlib. Onun bütün varlığı insanlıqdan yoğrulmuşdur. O qədər mənəviyyatı zəngin, dəyərli şəxsiyyət idi ki, sağlığında da dostları bir araya gətirirdi. O sağlığında böyük şair Azərbaycan üçün təhlükə olanda, Azərbaycanın başının üstünü qara bulutlar alanda şairləri başına topladı, haqqa dayaq olmaq üçün birləşək deyə bir kitab nəşr elətdirdi. Burada Türkiyədən, İrandan, İraqdan, Azərbaycandan, Borçalıdan, başqa yerlərdən insanları birləşdirdi. Türkiyə Cumhuriyyətinin prezidentinə müraciət qəbul elədi ki, sizin əskərlər bizim Azərbaycan əskərlərinlə birlikdə Azərbaycanın müdafiəsinə qalxmalıdır. Bu kitab şəxsən prezidentə Erdoğana çatdırıldı. Eldar müəllimin böyüklüyü burasındaydı. Eldar müəllim təpədən dırnağa böyük vətən olan vətən şairiydi, el oğluydu. O Göyçə deyə əbədiyyətə qovuşdu. Deyirdi ki, mənim varlığım Göyçədir. Öləndən sonra da, onun vəfatından sonra da onu sevən dostları özün getdin, sözün qaldı deyə bir kitab buraxdılar. Onun xatirəsi onu sevən dostlarının qəlbində həmişə yaşayır və yaşayacaq. Mən sizə bir həqiqəti danışım ki, əsl şairlər öləndən sonra yaşayan şairlərdir. Bunu yəqin ki, hamınız bilirsiniz. Bu yaxın günlərdə bir hadisənin mən də şahid oldum və özüm üçün belə qənaətə gəldim ki, yaşayanda da Eldar kimi yaşayasan, yananda da Eldar kimi yanasan, yazanda da Eldar kimi yazasan, o şair əbədi yaşar olur. Hər şairə əbədi yaşamaq nəsib olmur. Facebook səhifəsində bu yaxınlarda gördüm ki, Mətin Özel adlı bir türk vətəndaşı mənə yazır ki, Zöhrə xanım, mən öz vəfa borcumu yerinə yetirməmişəm. Pandemiya dövründə düşdü, Eldar İsmailin məzarını gəlib ziyarət edə bilməmişəm. Mən xahiş edirəm, siz mənə yardımcı olun, mən Eldar İsmail Böyük Türk'ün məzarını ziyarət edeyim. Mən bizim dəyərlimiz, hamımızın sevimlisi, Eldar İsmail Böyük Türk ocağının sağ əli olan Təvəkkül bəyə zəng elədim ki, Təvəkkül mənim, bəs belə bir dost var, yoldaş var, Türkiyədən gəlib, mərhum şairimizin, ustad şairimizin məzarını ziyarət eləməyə gəlir. Dedi ki, gəlsin, mən aparım onu. Nəsə görüşdülər, yüksək səviyyədə Təvəkkül müəllim o qonağı aparıb, görüşüblər, məzarı ziyarət eləyib. İnanırsınızmı, o böyük ürəklə neçə dəfə mənə təşəkkür elədi ki, siz mənim Türk dünyasının böyük şairi, ünlü şairi Eldar İsmailin məzarını ziyarət eləmək misiyanın yerinə yetirdiyinə köməklik elədiyiniz üçün sizə çox təşəkkür edirəm. Neçə dəfə təşəkkür elədi. Bax, əsl şair budur. Əsl yaşamaq budur. Vətən üçün yanmaq budur. Eldar İsmail yazırdı ki, mənim yazılarım çoxdur, mən güya hazırlaşmışam bu qədər. Amma bəzi şeyləri sizə deyəcəm ki, Eldar İsmail Böyük Türk yazdığı yazılara görə Türkiyədə onun universitetlərdə dərslik üçün istifadə olunur və o şöhrət ordeninə, vəzifə və şərəf ordeninə layiq olur. Onun əsərlərini orada istifadə edirlər. Gəlin alqışlayalım. Onun Türkiyədə demək, Atatürk'e o həsr olunmuş əsər yazmışdır və bu Türk Dünyası Araşdırmalar Uluslararası Elmlər Akademiyası tərəfindən yüksək qiymətləndirilir, beynəlxalq ödüllə mükafatlandırılır. Eldar müəllimin o gördüyü işlər əvəzsizdir. Dəfələrlə mən də onunla bir tədbirlərdə iştirak eləmişəm, ASKİF'in tədbirlərində.
Eldar müəllimin Türkiyə səfərində böyük bir möhtəşəmlik olurdu. Hamı onu elə qarşılayırdı ki, sanki ölkənin prezidentini qarşılayırdılar. Çünki onun şeirlərindəki kövrək, lirik duyğular oxusunu özünə çəkir. Onun şeirlərində vətənin ağrı acıları, sevinci, kədəri bir sistem kimi ardıcılıqla təsvir olunur. Eldar İsmail yaradıcılığında vətən sevgisi çox böyükdür. Eldar İsmail böyükdür, ulu göyçəsini ulular diyarı, özünün Kəbəsi, sızlayan ürəyi, göynəyən canı sayırdı. Anamın anası göyçə, göllərin sonası göyçə, ömrümün mənası göyçə deyirdi. Qorqud sevdalı, Oğuz Xaqan hikmətli mətlər məskəni göyçədə doğulub boya başa çatmış söz xiridarı Eldar İsmail göyçəsiz alışdı, yandı, əbədiyyətə qovuşdu. Ömrünün 79-cu baharında Allah ruhunu şad eləsin. Eldar İsmail böyük türk publisistik əsərlərindən əlavə onun 4 nəhəng vaxtbul əsərlərini görürsünüz ki, bu əsərlər Göyçənin qisası qalır, qürbətdə parlayan qılınc, bir igidin ömrü, Səttaroğlu romanları, bu tarixi əsərlər Qərbi Azərbaycanda baş verən hadisələri olduğu kimi qələmə alıb, onlara filmlər çəkilməlidir. Çünki bu tarixi həqiqətləri özündə etiv eləyən sənət əsərlərdir. Bu əsərləri demək, gənc nəslə çatdırmaq lazımdır. Şairin vəfatından sonra dedim ki, onun bu kitabı da biz həsr elədik. Allah ruhunu şad eləsin. Əsərlərinin birində şair yazırdı. Eldaram, şöhrətli adammasam da, yüz çığır salmışam, yol salmasam da, yox qəmim, dünyada mən olmasam da, yad edər yaxşılar həmişə məni. Demək, bax, Allah yenə ruhunu şad eləsin ki, bu əziz gündə anılır və onu yaxşılar, yaxşı adamlar yad edirlər. Zər qədrini zərgər bilər deyirlər. Böyük ustadın dəyərini ona dəyər olan adamlar verərlər. 50-dən artıq kitabları özündən sonra böyük iş kimi qoyan ustad şair öz tərcümeyi halında yazırdı. Nə yaşadım? Eldar kimi yaşadım. Keşmekeşli bir ömre koşuldum. Gəmi solub sevincime tuş oldum. Yaydan ötüb bahar oldum, kış oldum. Kışımı da bahar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Ürək verdim ürəyimin oduna. Əyilmədim vəzifələr adına. Vələs olub sevrilmədim oduna. Palıt kimi, çınar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Erkəklik şərəf sana vermədim. Namus qədər uca zirvə görmədim. Ciltdən cildə, dondan dona girmədim. Başı qarlı dağlar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Yaddaşını sinem üstə əl götürdüm. Öz dərdimi öz içimə ötürdüm. Vətən adlı cənnətimi itirdim. İllər boyu ağlar kimi ağladım. Ne yaşadım? Eldar kimi yaşadım. Ruhu şad olsun. Amin. Bəli, əsl şairlər öləndən sonra yada salınan şairlərdir. Mən hər birinizə təşəkkür edirəm. Mən elə bilirəm ki, Eldar müəllimin əbədi irsi, ədəbi irsi bundan sonra da yaşayacaq. Eldar sevərlər bu irsi həmişə yaşadacaqlar. Ruhu şad olsun. Mən həmişə təvəkkül müəllimi Eldar müəllimin yanında görmüşəm deyə, bəlkə də mənə elə gəlir, təvəkkül müəllimi görəndə elə biləm Eldar müəllimi görürəm. Çox sağ olun. Siz də çox sevirik, təvəkkül, həmişə əziz olsun. Buyurun. Qoşma Ədəbi Məclisinin sədri, Qəzənfər müəllimi, köməkçisi Əzizə xanımı ürəkdən təbrik edirəm, alqışlayıram. Belə bir gözəl tədbir daim keçirirlər, hər ay keçirirlər. Mən
Zöhrə Qaraqızına xüsusi təşəkkürümü bildirirəm. Eldar Ocağının aparıcısı kimi daim Eldar müəllim, Eldar İsmail dünyasını tərk edəndən sonra demək olar ki, gündəm, hər gündəm Zöhrə Qaraqızı, Eldar müəllimi demək olar ki, bir anda yadından çıxarmayan gözəl bir qrupu var. Mən o qrupun üzvlərinin hamısını alqışlayıram, hamısına minnətdarlığımı bildirirəm. Doğrudan da Eldar müəllimi yaşadan sizlərsiniz. Eldar müəllim deyərdim ki, bölgüyə bölməyirdi. Heç vaxtı Azərbaycanı, elə bir şeiri də var ki, görün bölgələrə bölənə lənət. Yəni Azərbaycan çox az bir yerdir, az əhalisi sayı az olan, düzdür, qüdrətli dövlətdir. Amma əhalisi sayıca o qədər böyük dövlətdir. Deyirdi ki, bunu bölgələrə bölənə lənət. Eldar müəllim, mən hansı bölgəyə desəniz, şeiri yazıbdır. Mən misal start gətirirəm, Qazağa yazdığı bir şeir. Allah Eldar müəllimə bir daha rəhmət eləsin. Eldar müəllim yazır ki, qoru qardaş, yurt borcu var boynunda. Sayıq dayan düşmənlərin oyununda. Azərbaycan torpağının qoynunda qiymətli daş, qaşdır, zəldir qazağım. Ər oyağı kəlli belli qazağım. Kərəm qeyzi ismətində, önündə, kişilik var qeyrətində mənimdə. Dava günü düşmənlərin önündə aslandır, pələkdir, şirdir qazağım. Bu sözü mən deyirəm, şəxsən bu yazılıdısı da var. Teymur Bünyadov, Qazağımızın akademiki, çox yüksək səviyyə akademikdir, onu yəqin ki, tanıyanlar çox olar. Teymur Bünyadov işlətdiyi söz deyirəm. Dedi ki, Qazaq maxalı şeirlər məskanıdır, şairlər məskanıdır. Ən güclü şairlərimiz də demək olar Qazaqdan. Hər bölgədən var, Qazaqdan şairlər daha çox olub, bunu bilirik. Dedi ki, Qazağa aid Eldar İsmail kimi bir şeir yazanımız oldu. Düzdür, mən iki misrasını deydim burada, amma 5 misradan ibarətdir. Bəxtiyar Vahabzədə, Yaşar Qarayev, Arif Hüseyin, böyük hamısının izahından, imzasından Eldar müəllim üçün yazdıqları çoxdur. Yəni onu bilənlər də var, bilməyənlər də var. Bir də Eldar müəllim Hüseyin Arif rəhmətliyə yazdığı bir şeiri deyə bilərəm. Deyir ki, baş əydim bu dürlü hikmət önündə. Sən mənə verdiyin qiymət önündə qalmışam ay üstad töhmət önündə. Mən burada qəribəm. Yurdum başı üstə dinsiz qoymuşam. Döşündə mincığır münüz qoymuşam. Göyçə gölü kimi dəniz qoymuşam. Mən burada qəribəm. Ay mənə zülm edən zalim insanlar. Dönüb bir-birinə qənim olanlar. Ay məni anlayıb məni qananlar. Mən burada qəribəm. Ay Tovuz dağları, Gəncə dağları, sinəmdə düşmənin neçə dağları, yadıma düşübdü Göyçə dağları, mən burada qəribəm, yurd orada qəribəm. Səs vermə səsimə, ay əsən yerlər, bulutlu göylərin gözündə sellər, hanı ələskərli alır ellər, mən burada qəribəm, yurd orada qəribəm. Hər yuva Eldara yurd olmaz Allah, qürbətdə şadlanan mərd olmaz Allah. Eldarın dərdi tək dərd olmaz Allah. Mən burada qəribəm, yurd orada qəribəm. Mən bu vaxtınızı çox aparmaq istəmirəm. Mən Eldar müəllim haqqında səhərə kimi onun şeylərini deysəm qutarası deyil. İsmailin tədbirinə gəldiyinizə görə bir daha təşəkkür edirəm. Hamınıza can sağlığı. Eldar müəllim haqqında ürək sözlərini demək üçün onun el oğlusu, onun yaxını, dostu, əzizi olan Rauf müəllimə söz verək. Çox dəyərli Eldar İsmail Ocağının dostları, bura yığışan dostlar, Eldar sevərlər, hamınızı alqışlayıram, bir daha bayramınızı təbrik edirəm, hamınızın bayramınız mübarək olsun. Eldar müəllim haqqında, Eldar İsmail haqqında demək o qədər də belə sözümüz o qədər çasadır ki, onun haqqında saatlarla, günlərlə danışmaq olar. Doğrudan da o insan xalqını, vətənini sevən bir böyük bir şəxsiyyət olmuşdu. Onun 50-yə qədər kitabı özümüz bilirik ki, işıq üzü görmüşdü. Ancaq bu
Biraz bu günləri görə bilmədi bizdən. Nakam getdi, onun ruhu şad olsun. Eldar İsmail'la biz İrəvanda görüşürdük. Tez-tez gəlirdi. Mən o vaxtları İrəvan teatrında işləyəndə o gəlirdi o teatra. Sovet Ermənistanı qəzetində o vaxt Məhərrəm Bayramov idi qəzetə redaktoru, ora gəlirdi. Deməli, Azərbaycan dilində 1 saatlıq veriliş olurdu həmişə, hər gün. O verilişə baş çəkirdi. Yəni orada öz nə dərdi var, nə səri var, nə orada ermənilər nə iş görürdü, nə etirazları vardı, hamısını orada bir bizləri maraqlandırırdı, bizləri hamısını məlumatlandırırdı. Eldar müəllim haqqında yəni dediyim kimi burada yaşayan dostların hamınız var olasınız, onun ruhunu yaşadırsınız. Başda Zöhrə xanımdır, Qəzənfər müəllimdir, Əzizə xanımdır, həmişə tədbirləri keçirirsiniz. Bu tədbirlər həmişə daimi olmalıdır. Çünki o yaşayır, yaşayacaqdır qəlbimizdə. Onun bir dənə şeirini mən sizə səsləndirim. Eldar İsmail vardı Göyçədə. Bir zaman sizləri araya bilən, yaxşını yamandan qoruya bilən, xeyrinə şərinə yaraya bilən bir Eldar İsmail vardı Göyçədə. Səninlə birlikdə könüllər yapan, eşqin işığını içində tapan, bu dağdan o dağa atını çapan bir Eldar İsmail vardı Göyçədə. Səni ayırmayan, səni seçməyən, yanına dəyməmiş, ötüb keçməyən, bir qurtum suyu da sənsiz içməyən bir Eldar İsmail vardı Göyçədə. Bir vaxt barbataqlı qaymağı balam, kabab işlənərdi, gündə az qala, gərək ki yadımdan çıxmamış ola bir Eldar İsmail vardı Göyçədə. İçimdən hər verən tufana bağlı, bir kökə, bir soya, bir qana bağlı, ömrün ağıllara, dastana bağlı bir Eldar İsmail vardı Göyçədə. Haqqa yön çevirib insafa varan, qonaqlı qaralı məclislər quran, səninlə oturub səninlə duran bir Eldar İsmail vardı Göyçədə. Bir ömrün bərəsi, bəndi hardadır? Şəhəri hardadır, kəndi hardadır? Görəsən hardadır, indi hardadır? Bir Eldar İsmail vardı Göyçədə. Dünya mı dağıldı, zaman mı örtdü? Abır mı satıldı, həya mı itdi? Nə oldu insanlıq, əldən mi getdi? Bir Eldar İsmail vardı Göyçədə. Uçdu mu bir ömrün uçmaz qalası, itən naz neymətlər, ürək yarası, yadına gəlirmi atan balası? Bir Eldar İsmail vardı Göyçədə. Biz həmişə Ağbulağa səyahət eləyəndə, ora tamaşa verməyə gedəndə həmişə bizi qarşılayardı. Orada heyvan kəsməmiş bizi buraxmazdı, ruhu şad olsun. Yenə də deyirəm, əziz dostlar, siz də sağ olun ki, bu məclisi tez-tez aparasınız, onu yaşadırsınız. Şeirlər qirayət edən və yaddaşlara yazılan gözəl söz ustası, gözəl qirayətçimiz Bəhiyyə Nağıyevanı dəvət eləmişəm. O, Eldar İsmailin Qaldı Ağbulaqda, Qaldı Göyçədə adlı şeirini söyləyəcək. Əvvəla hər kəsi salamlayıram. İndi mən böyük məmnuniyyətlə Qaldı Ağbulaqda, Qaldı Göyçədə şeirini səsləndirəcəm. Bəli, bugün biz Eldar İsmail Böyüktürkün xatirəsinin işığına yığışmışıq. Mən də sevə-sevə onun bu şeirini səsləndirəcəm. Dindirmə, sinəmdə min bir dərdim var. Dindirmə, sinəmdə min bir dərdim var. Ürək tab eləməz, ürək sıxılar. Qırmızı naxırlar, dəli ilxılar, qaldı Ağbulaqda, qaldı Göyçədə. Göy vuran qartalın şimşək qanadı, döyüşən buludun ahı, fəryadı, ömrümün sevinci, ağzımın dadı, qaldı Ağbulaqda, qaldı Göyçədə. Babam İsmail'dan od olan ocaq, ulu əcdadların
yatdığı torpaq. Nə qədər mərd oğul, nə qədər qoçaq qaldı Ağbulaqda, qaldı Göyçədə. Hanı cığal kimi igid ərənlər, atını dörd nala sürən igidlər, canını dost üçün verən igidlər, qaldı Ağbulaqda, qaldı Göyçədə. Qorunmur o torpaq, çəkilmir keşik, əsir yesir düşüb o ev, o eşik. Doğulduğum koma, yatdığım beşik, qaldı Ağbulaqda, qaldı Göyçədə. Çəkdiyim fikirlər canımı yordu. O dəmlər gözümün önündə durdu. Dürlü bulaq ilə qışlağın yurdu, qaldı Ağbulaqda, qaldı Göyçədə. Müdrik kişilərin tuzu ətbəyi, zəhmətkeş atamın halal əməyi, anam Səkinənin nəvə bələyi, qaldı Ağbulaqda, qaldı Göyçədə. Xəyalımda dadlı duzlu gecələr, o toylu maskarlar, nazlı gecələr. Maskarlar burada qeyd olunur. Maskarlar yazılır burada. Nazlı gecələr, nağıllı axşamlar, sazlı gecələr, qaldı Ağbulaqda, qaldı Göyçədə. Kazımın, Aqilin hekayəti də, Məcnunun Leyliyə sədaqəti də, qonşunun qonşuya sədaqəti də, qaldı Ağbulaqda, qaldı Göyçədə. Kəlva İbrahimin dəli nərəsi, Miryaqub ağanın xoş azan səsi, Mirəli babamın qızıl türbəsi, qaldı Ağbulaqda, qaldı Göyçədə. Görüm xəci olsun belə devranı, mənə pay göndərdi qəmi hicranı. Eldarın ürəyi, Eldarın canı, qaldı Ağbulaqda, qaldı Göyçədə. Qaldı Ağbulaqda, qaldı Göyçədə. Eldar İsmail. Çox təşəkkür edirəm Bəniyə xanım, var olun. Rəşad olsun Eldar müəllim. Dostlar, Dərbənddən Zəngvar bizim məclisimizə Qoşma Ədəb Məclisinin daimi üzvü Zülfiyə xanım İsmailova Dərbənddən zəng eləyib, məclisi təbrik eləyir. Eldar müəllimin tədbirinə uğurlar arzulayır. Təşkilatçısı sizi Ramazan bayramı tədbir işçiləri Ramazan bayramı münasibətilə hamısını təbrik edirəm, hamısına uğurlar arzulayıram, can sağlığı arzulayıram. Zöhrə xanımı da minnətdarlığımı bildirirəm ki, Eldar İsmail ocağını yaratdığı üçün, hər gündə yaşatdığı üçün, onunla bərabər siz də Zöhrə xanımı sevən dostları, rəfiqələri, bütün dost tanışları, şairə yoldaşları, Zöhrə xanımla bərabər Eldar İsmail'i yaratdığı, yaşatdıkları üçün hamıya minnətdarlığımı bildirirəm. Çox sağ olun Zülfiyə xanım, var olun. Bir də sizə təşəkkür edirəm. İnsan öləndən sonra gərək yaşasın. İnsan öləndən sonra insanı yaşadan özü həyatda həmişə xoşbəxt yaşayır. Sağ olun. Sağ olun, var olun. Sağ olun. Mən sözü sazlı, sözlü Borçalı Ədəb Məclisinin rəhbəri, aparıcısı, gözəl insan, gözəl dost, gözəl şair, səni yaradan quluya verirəm, buyursun. Bütün məclis üzvlərini salamlayıram. Bizim unudulmayan, dünyasını dəyişmiş şairlərimizi, ədiblərimizi yaşadırıq məclisdə, anırıq və bugünkü məclisin deməli, əsas mövzusu Eldar İsmail Böyük Türkün yaradıcılığına həsr olunmuşdur. Deyirəm, o şəxs xoşbəxtdir ki, öləndən sonra da yad olunur, yaddan çıxmır, unudulmur. Eldar İsmail də bilinçli şəxslərdəndir. Onun əsərləri, onun şeirləri dillər əzbəridir. Dostlarının ürəyində daim yaşayır və yaşayacaqdır. Allah ona qəni-qəni rəhmət eləsin, ruhu şad olsun, məkanı cənnət olsun.
Mən də çox uzatmıram. Eldar İsmail'in 1979-cu ildə yazmış olduğu bir dənə şeirini demək istəyirəm. O vaxtda hələ Qərbi Azərbaycan, Qarabağ, yəni öz dövlətimizin tərkibində idi və onun yazdığı Azərbaycan şeiri çox könül oxşayan gözəl mövzudur və o belə yazır. Müraciət edərək deyir, ay qardaş, el oğlu, başına dönüm. Ayım da, ilim də Azərbaycandır. Mənim məmləkətim, ürəyim, canım, ağzımda dilim də Azərbaycandır. Halal mayadandır odum, ocağım, bərəkət kanıdır aranım, dağım. Mənim Naxçıvanım, öz Qarabağım, Muğanım, milim də Azərbaycandır. Eldaram, varlığım vətəndir, vətən, xalqımın oğluyam, əzəlki gündən. Soruşma kəndimi, mahalımı sən, obam da, elim də Azərbaycandır, elim də, obam da Azərbaycandır. Ruhu şad olsun, çox sağ olun. Sağ olun. Məclis rəhbəridir. Hər dəfə bizim məclisimizdə də bax belə mənalı çıxışları ilə yadda qalır. Dəyərli dostlar, mən İldar müəllimin ruhuna bir neçə şeir yazmışam. İstəyirəm o şeirlərin birini söyləyeyim və onun ardınca dostların birinə söz verəm. Ruhu şad olsun İldar müəllimin. Yazdım ki, arzulara qucaq açdın, günəş kimi şəfəq saçdın, misra-misra doğmalaşdın, könüllərdə közün qaldı, özün getdin, sözün qaldı. Gül çiçəkli yalaşdığın, uşaq vaxtı dolaşdığın, qarış-qarış dırmaşdığın yamaçlarda dizin qaldı, özün getdin, sözün qaldı. Vətən dedin, yandı dilin, sevan oldu gölsə gölün, yad əllərdə oban, elin, dağın, dərin, düzün qaldı, özün getdin, sözün qaldı. Neçə dərdə sinə gəlib, kədərindən şeir dərib, şəkillərdən qərib-qərib, gülümsəyən üzün qaldı, özün getdin, sözün qaldı. Kərvan gedir öz yolunda, büzrəmədin düz yolunda, bu dünyanın söz yolunda, öz ləfrin izin qaldı, özün getdin, sözün qaldı. Sən şeirimin havasısan, sazəndələr nəvasısan, sarı telin avazısan, dil-dil ötən sazın qaldı, özün getdin, sözün qaldı, özün getdin, sözün qaldı. Sözün bu məqamında məclisimizin daimi üzvü, gözəl şairəmiz, gözəl ürək sahibi olan Sərəngül xanım Sədaya söz vermək istəyirəm. Buyurun, söz sizdə. Bayramınız mübarək. Allah rəhmət eləsin Eldar müəllimə, Eldar müəllim haqqında. Bəli, mən də elə siz bildiklərinizi mən də bilirəm. Mən bayaqda deyəcəm sizə. Bir əyrini düz udar, gecəni gündüz udar. Udar odu, alovu, demə, sadə söz udar. Söz üzü ağ, qaradır, söz üzü, kəndirdəki boğazı, söz saxlayır, söz üzü. Bir min nadan, min naşı var, bir sözün min başı var. Agah olun başımda fələyim min daşı var. Sağ olun. Şairimiz Yıldırım Əlişoğlu'na verirəm sözü. Mən də lap gənclikdən Eldar İsmail yaradıcılığını izləyirdim, onun qəzetlərdə gedən yazılarını oxuyurdum. Radioda, televiziyada ictimai fəaliyyətini, şeirlərini eşidirdim. Bir şair kimi ona hörmətim böyükdür. Onun yaradıcılığı Azərbaycan xalqının mənəviyyatına verilmiş ən böyük hədiyyələrdən biridir. Mən də qısaca onun bir şeirini burada səsləndirmək istəyirəm və Allahdan ona rəhmət diləyirəm. Bilirəm ki, yaradıcılar o vaxtı dünyadan köçər ki, onu tanıyan son adamlar belə bu dünyadan geçsin.
Ona görə də o yaşayır, əbədi yaşayır. Sənindir. Bəzən inamında kölgə görürəm. Tərsini, düzünü yozan sənindir. Yazılan kimindir, nəyinə gərək? Hər şeydən irəli yazan sənindir. Hərə bir ömürdür, bitirib gedir. Şələşüləsini götürüb gedir. Bahar öz dövranın sürdürüb gedir. İki mənimkidir. İtki mənimkidir, xəzan sənindir. Odunu, közünü içimdə qala. Bəlkə elə yanam, bir külüm qala. Yüzü sağa çəkə, yüzü də sola. Eldar İsmail tək, Ozan sənindir. Allah rəhmət eləsin. Azərbaycanın bütün mötəbər məclislərində iştirak edən, Dünya Sülh Qadınlar Şurasının üzvü, İnsan və Qanun qəzetinin baş redaktoru. Onun haqqında çox titullar deməklər, onun titulu sığmır. Çox böyük titulları var. Yəni mən sadəcə Yasəmən Mühəbbət qızı kimi tanıyıram, gözəl bir insan kimi tanıyıram və indi sözü Eldar müəllim haqqında ona vermək istəyirəm ki, Yasəmən xanım da öz rəhbərlərini söyləsin. Buyurun Yasəmən xanım. Çox təşəkkür edirəm Əzizə xanım, Qəzənfər bəy. Bu səmimiyyət, bu hörmət həmişə o təşkilata olan münasibətdən irəli gəlir və bunu siz özünüz qazanmışsınız, mən belə deyərdim. İnsanın təşkilatına olan hörmət o təşkilatın rəhbərindən daha çox şey asılıdır. Və mən həmişə demişəm, bura sevə-sevə gəlirəm, ona görə ki, yaza bilməsəm də şeirlər, amma şeirə həvəsim böyükdür. Yəqin ki, o ocağında gəlin olduğum Göyçə ocağından gəlir bu şeylər. Ona görə ki, bizim də ocaqda olan qaynatam, qaynatamın atası, anası, Xasa xanım Basarkeçədən idi. Göyçədən həmişə ağız dolusu danışardılar və mən sevinirəm ki, bizim evdə olan o söhbətlər bugün mənim balalarım heç biri Şamaxılıyam demir. O vaxtda Göyçədən Şamaxıya sürgün olub onların nəsli, amma uşaqlar orada doğulsalar da bugün onlar deyir ki, biz Göyçəliyik, biz Yerazıq. Bu sözü işlədirlər, mən sevinirəm ki, yəni belə deyənlərin sayı nə qədər çox olsa, əlbəttə ki, biz İrəvana da tezliklə qayıda bilərik. Ona görə ki, bu say çoxluğu hər şeyi deməkdir. Mən Əzizə xanım dediyi kimi bu ocağa üzv olandan həmişə onların sırasında özümü istəyirəm, görüm və o şeirləri sevə-sevə dinləyirəm və Eldar İsmail böyük türkə də xüsusi hörmətim var. Ona görə ki, onu sevməyən adam mən deyərəm yoxdur. Təkcə Göyçə yox, ümumiyyətlə Qərbi Azərbaycanlıların hamısı Eldar İsmail böyük türk deyəndə hamısının doğrudan da o məcazi mənada dili dodağı titriyir ki, belə bir adam gəlmədi və olmayacaq. Yəni o həsrəti, o yanğını çox ürəklə yaşayıb və həsrətlə də göz yumub. Mən də istəyirəm ki, ümumiyyətlə istəyirəm ki, belə tədbirlərdə o insanın haqqında danışmaqdansa onun qoyub getdiyi, o yazdığı şeirləri daha çox səsləndirsə, onun ruhu daha da xoş olar. Mən də bir şeirini səsləndirmək istəyirəm icazənizlə. Hanı? Ellər dağa gedir, yaylağa çıxır. Bəs mənim gülşənli yaylağım hanı? Bir zaman döşündə at süzdürdüyüm, dərəli təpəli oylağım hanı? Göynərəm qəlbimi həsrət deşəndə, mərd gülməz qardaşı oda düşəndə, ürəyim qan olur yada düşəndə, aşıqlı mağarlı o çağım hanı? Ulu Oğuzlardan yadigar qalan, dar gündə qolunu boynuma salan, tüstüsü gözümün məlhəmi olan, dədə-baba yurdum, ocağım hanı? Görəsən nəymiş taleydən payım, tapdandı qismətim, hər haqqı sayım. Hanı tərsə çayım, əyricə çayım, havam, suyum hanı, bulağım hanı? Eldar həsrət qaldım şah ocağına, anamın yanmayan son çırağına. El gəlib çıxardı Göyçə dağına, hanı Göyçə adlı torpağım hanı? Ruhu şad olsun. Təşəkkür edirəm. Sağ olun ki, belə insanları yaşadırsınız və o həmişə də yaşayacaq. Sağ olun. Mən sözü Ramiz şimdi dağıya verirəm. Buyursun. Çox sağ olun, hər birinizi salamlayıram. Allah rəhmət eləsin, ruhu şad olsun. Qəzənfər müəllimlə
Əzizə xanıma da sağ olun deyirəm ki, bax belə gözəl insanları bizə tanıtdırır, yad eləyir. Bu gün biz onun söz işığına, onun dünya baxışına yığılmışıq. Doğrudan da çox vətənpərvər insan imiş. Doğrudan da çox xalqını, elini, obasını, Türk dünyasını sevən insan imiş. Vallahi doğrudan da bağlar burada iştirak edənlər dedilər ki, şair belədir da. Qəlbdə yaşayan şairlər, hər şair qəlbdə yaşaya bilir. Bu insan qəlbimizdə yaşayır. Allah rəhmət eləsin, ruhu şad olsun. Və burada kitabda 2 bəndini oxudum. Bu doğrudan da məni özünə çəkdi. Deməli, bütün Azərbaycan həsrətində olan, bütün Azərbaycanlılıq həsrəti hər bir insanın qəlbindədir. Allah bizi o günə qoysun ki, o günü qeyd edə bilək. Deməli, bu mövzudan da bu gözəl, bu rəhmətlik şairimiz yan keçə bilməyir. Onun da deməli, burada 2 bəndi var, onu istəyirəm səsləndirəm. Buyurun. Bəs edər bu qədər parçalandığım, seçilə-seçilə uralandığım, yetər Türklüyümdən aralandığım, bu eşqin, qüdrətin amalıyam mən, bütöv Azərbaycan olmalıyam mən. 50 milyon xalqın diləyi ilə, qeyrəti, vicdanı, ürəyi ilə, Tanrının xoşluğu, köməyi ilə öz qeydimə qalmalıyam mən, bütöv Azərbaycan olmalıyam mən. Tanrım bizə o günü qismat eləsin. Şairin ruhu şad olsun ki, biz onu görəndə bu şairin də ruhu şad olsun. Allah sizlər olsun, var olun. Könül İbrahim Soy. Eldar İsmail Ocağının üzvü kimi Eldar İsmail'in bir neçə şeirini mən səsləndirmişəm. Bu dəfə də vaxtımız az olduğuna görə bir şeiri ilə sinqonanızan dünya şeiri. Soruşdum kim gəlib, kim gedib səndən, itirdi hesabı, həm sayı dünya. Kiminsə haqqında xoş söz demədi, bir yalnız özündən savayı dünya. Kim uydu dünyanın fitnə feylinə, inandı, allandı yağlı dilinə, kim ki var dövlətin uçdu yelinə, onu yola saldı dolayı dünya. Ömrün keçən günü nağıldı getdi, çox pələng dizlilər yıxıldı getdi, mənəm, mən deyənlər dağıldı getdi, çox pozdu, pozulmaz havayı dünya. Sözümü bir səmtə yönə deyirəm, bu sirri a dünya sənə deyirəm, Eldaram, demişəm, yenə deyirəm, havayı, havayı, havayı dünya. Allah rəhmət eləsin, Sağ ol. tez getməliyəm, sağ ol. Sen dostumun adını niye demirsen? Nasıl Ferhat? Nasıl Ferhat'ım? Ben de Eldar İsmail hakkında Allah ona gani rahmet eylesin. Onda bir vətən həsrəti, vətən niskili, bir böyüklük şeylərindən hemen duyulur. Ben uzun iller derim, bir ildir belə desək, burada yok idim, Gürcistanlıydım, baş geçidiydim. Bu məclisdə oxudum Qəzənfər müəllimin elanından və sürpriz olarak iştirak elədim. Əslində darıxmışdım belə məclislər üçün, belə məclisin söz, saz üçün. Bir daha mən öz adımdan hamınızı bayram münasibətilə təbrik edirəm. Hamınıza yeni yaradıcılıq uğurlar arzu edirəm və mənə çox xoşdur. Deyirəm, bir daha hamınızı təbrik edirəm, uzun ömür, can sağlığı edirəm. Bu ədəbi məclisimizin əbədi olmasını arzulayıram. Var olun, sağ olun, hamınıza uzun ömür, can sağlığı. Mahir Məmmədliyə söz vermək istəyirəm. Hamınızı salamlayıram. Allah Taala'dan o güzel büyük şairinde rahmet diləyirəm. Onun oxucularına, onu sevənlərə can sağlığı arzu edirəm. Sizin bu məclisə də uzun ömürlü olmağını, davamlı olmağını arzu edirəm. Hamısında mütəmadi olmasa da heç eşində iştirak edə bilirsəmsə elə mənim üçün böyük bir şərəfdir ki, belə ədəbi məclislərdə mən də görünə bilirəm. Özüm üçün ki, yəni nəsə öyrənim.
Allah ustada rəhmət eləsin. Allah sizləri yorusun ki, onun irsini yaşadırsınız, yaradıcılığı ilə. Ona Allah'tan rəhmət edirəm sizə. Can sağlığı və bayramınız mübarək olsun. Gözəl bir bayram. Fəxrə xanım Əliyevaya söz vermək istəyirəm. Söz sizdədir. Şeir göndərmişəm. Yəqin ki, o şeiri deyəcəksin. Xoş gəlmisiniz. Sağ olun. Buyur. Əvvəla mən Eldar İsmail yaradıcılığının işığına yığışan bütün yazarlarımızı Ramazan ayı və Quran-ı Kərimin nazil olduğu Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Hamıza birinci növbədə mənim üçün ən önəmli olan sağlıq, sağlamlıq və yaradıcılıq, ruzi bərəkət arzulayıram. Mən də Eldar İsmail yaradıcılığından bir dənə şeiri sizin üçün səsləndirmək istəyirəm. Sənin nədən xəbərin var? Nağıl dolu aləm mənim, şadlıq mənim, ərəm mənim, məcnun mənəm, kərəm mənəm, sənin nədən xəbərin var? Sənsən könlümün sultanı, qırma ümidi, gümanı, mənəm, eşqin son qurbanı, sənin nədən xəbərin var? Düşmüşəm aha gecələr, tənhayam, tənha gecələr, yoxum yox, daha gecələr, sənin nədən xəbərin var? Dəyirmanım, dən çəkirəm, haray salıb ün çəkirəm, nə çəkirəm, mən çəkirəm, sənin nədən xəbərin var? Bahar gedir, qış görüşür, saçlarına qırov düşür, ömür keçir, vaxt düşür, sənin nədən xəbərin var? Yuxumda gəlib gedirəm, halıma gülüb gedirəm, dərdindən ölüb gedirəm, sənin nədən xəbərin var? Sənin nədən xəbərin var? Kərəm Kəlbəcərli məclisimizdə iştirak edir. Buyursunuz ki, bunlarla. Əvvəla hər birinizə xoş gəldiniz deyirəm. Gözəl çıxışlar oldu, gözəl təkliflər oldu, gözəl təbriklər oldu. Bunların hamısının başında qoşma ədəbi məclisi durur. Həqiqətən də Qoşma Ədəb Bədii Məclisinin bütün bizim bu baxarlı olsun, uğurları daha bol olsun. Gözəl şairimizi yadımıza saldı, gözəl şairimizdən xatirələr oxundu. Allah onun ruhunu şad, məkanını cənnət edəsin. Minnətdarım. Sevda Zeynalova. Yəqin ki, Eldar mənim oxuyor kimi, onu deməyə söz daha çoxdur. Buyurun. Salam, dəyərli dostlar. Mən də hər kəsi Ramazan bayramı münasibətilə təbrik edirəm. Bugün bura gələn, yığışan dostların hər birinə təşəkkür edirəm. Eldar işığına yığışan, Eldar adını uca tutan bütün dəyərli dostları salamlayıram. Eldar müəllim haqqında danışmaq çox olar. Həm ağır olar, həm danışmaq belə xoş olar. Eldar müəllim deyərdim ki, Göyçənin danışan dili idi. Eldar müəllim öz varlığı ilə bütün Göyçənin rəğbətini qazanmışdı. Hətta köçüb gələndən sonra Azərbaycanın, Türk dünyasının rəğbətini qazanmışdı. Eldar müəllim böyük bir şəxsiyyət idi. Eldar müəllim dostla dost, qohumla qohum, uşaqla uşaq, böyüklə böyük. Hər bir demək olar ki, insanı yüksək keyfiyyətlərin hər birisi Eldar müəllimdə cəm olmuşdu. Eldar müəllim oxuyub bilən olsa böyük bir məktəbdir. Eldar müəllimin hər bir kəlməsində, hər bir sözündə, hər bir romanında oxuduqca bir məktəbi keçmiş, görürsən ki, bir məktəb oxumuş, bilmiş olursan. Eldar müəllim Göyçəsini çox sevirdi. O Göyçə niskili daim onun qəlbində yaşayırdı. Onun özünün bir Göyçə şeirində dediyi kimi şadlığını əldən verib, qəm havası çalan Göyçə, gözlərindən qəm eləyib, ürəyindən solan Göyçə, harayı xoş, ləhcəsi bal, qəlbi açıq, süfrəsi bol, 80 ildə 4-cü yol varı yoxu talan Göyçə, qamətini əyən əyib, sinəsinə 100 ox dəyib, gözlərindən od eləyib, ürəyindən solan Göyçə, məhəbbətin qəlb açarı, bir millətin söz yaharı, dünən sənət xiridarı, bugün yazı olan Göyçə, Eldar bəla mərdə düşüb, dərd bəxtinə bir də düşüb, nə bulunmaz dərdə düşüb, qəriblikdə qalan Göyçə. Eldar müəllim Göyçəni deyərdim ki, ömrünün sonunacan elə hər bir kəlməsində, hər bir qohumunda, hər bir elində, obasında, hər dəqiqəsində Göyçə
kəlməsi ilə onun danışığında Göyçəni hiss edirdim. Mən özümün də Eldar müəllimə həsr elədiyim bir şeirimi oxumaq istəyirəm. Eldar İsmail Böyüktürkə. Qaynayan çeşməsən, billur bulaqsan, axıb ümmanlara dolan eldarsan. Şəfəqin dünyanı isidən nurdur, göydə günəşə tay olan eldarsan. Sənət meydanına düşdün zər kimi, girdin oğul kimi, çıxdın ər kimi, ustad alı kimi, ələsgər kimi sevən könüllərdə qalan eldarsan. Yolun uluların getdiyi yoldur, ən gözəl meyarın halallıq oldu. Təbin haqdan gəlib ruhuna doldu, ürəklərdə məskən salan eldarsan. Rahatlıq gəzmədin şöhrətdə şanda, bitib tükənmədi həsrətin canda. İndi uyuduğun bu torpaqdan da Göyçənin ətrini alan eldarsan. Sevdayam, küləklər oxşar közümü, öpər cəhlimlərdə qalan izini. İtirib yurd adlı bənzərsizini, doğma ağbulağı talan eldarsan. Doğma ağbulağı talan eldarsan. Eldar müəllimin adı gələndə, bax bu dəqiqə 4 ildə Eldar müəllim dünyasını dəyişib. Amma deyərdim ki, hər gün, hər an, hər saat, bütün ağbulaq məclislərində, ağbulaq toyunda, ağbulaq nişanında, yas mərasimlərində Eldar müəllimin öz şəkisi, öz yeri o dəqiqə görünür. Yəni Eldar müəllim, necə deyim, mənim deyərdim ən yaxın qohumum, doğmam olduğu qədər, həm də ki, ocağında da onun bir iz qoyduğu görünür ki, hər an onun Zöhrə xanımın rəhbərlik elədiyi ocaqda da hər gün Eldar müəllimin adı yüzlərlə anılır, 100 dəfə Allahdan rəhmət dilənir. Çünki bunu Eldar müəllim özü qazanıb, sağlığında qazanmışdır. Eldar müəllim, necə deyim, belə danışdıqca danışaram, amma ki, biraz qəhərləndim Eldar müəllim haqqında danışanda. Mənim ən çox sevdiyim, şəxsiyyətinə böyük hörmət qoyduğum bir qohumum idi. Ruhu şad olsun, məkanı cənnət olsun. Allah o dünyasını versin. Sizə bir daha təşəkkür edirəm. Eldar müəllimin ocağı adından, qohumları adından, Zöhrə xanımın rəhbəri elədiyi ocağı adından bir daha hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun, sahib gəldiniz. Ben Göyçəliyə söz verim, buyursun. Hanım, mən bilirəm ki, bugün beni ağlattınız. Siz o biri ne yaşadım Eldar kimi yaşadığım şeyiniz məni ağlatdı, kövrətdi, sızlatdı, yandırdı, hətta Göyçəyə də qaytardı, burada gətirdi, beynimdə məmmin xəyallara çıxartdı. Çox sağ olsun Təvəkkül müəllimi. Mən bilirəm ki, Təvəkkül müəllimə minnətdarımı bildirirəm. Mən də Eldar müəllimin ən yaxın tanıdığı adamlardan biri olmuşam. Eldar müəllimi yazdığı kitablara o bayaq bir gözəl şeir oxudu. Əzizə xanım yaxşı adamlar haqqında. Bəli, Eldar İsmail nəinki Göyçə mahalının, bütün Qərbi Azərbaycanın ən yaradıcı qüvvəsi idi. Görən gözü idi, aynası idi. Biz də bunun davamçıları olmalıyıq. Eldar müəllim haqqında nə qədər deyilsə də qutarmaz. Eldar müəllimin kitabları qutarmayacaqdır. Eldar müəllim Azərbaycan ensiklopediyasıdır, Göyçə mahalının ensiklopediyasıdır, tariximizdir, yaddaşımızdır, yazıçımızdır. Mən Eldar müəllimin bir dənə şeirini demək istəyirəm. Köynək kişilər şeiri qəzəl verməliyim. Eldar müəllim deyir ki, içində 100 dərdə layla çalardı, qıyıb oynatmazdı köynək kişilər. Adını, sanını, ucalığını namətlə qatmazdı köynək kişilər. Dostluqda, ilqarda oyaq olardı, hər kəsin qəminə ortaq olardı, söz verdi sözünə dayaq olardı, üstündən ötməzdi köynək kişilər. Halallıq olmasa dönərdi yoldan, tamağı uzaqdı, dövlətdən, puldan, şoru yağdan baha, əhməzi baldan, bazarda satmazdı köynək kişilər. Bu qüdrət onlara taleydən nəsib, ilkin anları həqiqət, təsib, ölçüdə aldadıb, çəkidə kəsib kimsəyə atmazdı köynək kişilər. Namusla oturub, qeyrətlə durub, ömür karvanını şərəflə yorub, açıq göbəklərlə izdivac qurub, xanımı etməzdi köynək kişilər. Vətən ürəyində, vətən dilində, vətən cücərərdi, yanan külündə, qoyub Qarabağı düşmən əlində, qıyıb oynatmazdı köynək kişilər. Qadınlar xanımdır, deyildir kölə, var dövlət dalınca düşməzdi kölə, arvadı buraxıb Dubaydan belə evində yatmazdı köynək kişilər. Bu qüdrət qəniyyət, de var mı səndə? Yolunu azmısan dumanda kəndə, dünyanın varını yığıb versən də torpağı satmazdı köynək kişilər.
vardır dədələrin özgə aləmi. Halallıq üstündə özülü himi, rüşvətxor, riyakkar, məmurlar kimi köynən oynatmazdı köynək kişilər. İnamın imanı məsləki seçib, imamın yolunda dünyadan köçüb, haqqın, ədalətin üstündən keçib və haqqı tutmazdı köynək kişilər, və haqqı tutmazdı. Mən istəyirəm ki, Qələm Dostları qrupunun sədri Qəyədi Fərdəmizə söz verəm, Fəridə Əsədovaya. Təşəkkür edirəm. Deyil xan burada yoxdur. Bir həftə deməli Eldar Ocağının üzvü eləyib. Yəni ki, bir həftədir də mən oranın üzvüyəm. Hər gün səhər Zöhrə xanımın paylaşdığı şeiri oxuyuram. Eldar İsmailə də Allah rəhmət eləsin, ruhu şad olsun, dostları sağ olsun ki, onu işıqlandırırlar, yaddan çıxmağa qoymurlar. Bütün dostlara da təşəkkür edirəm bu məclisdə iştirak elədikləri üçün, mənə də söz verdiyiniz üçün vəsiq danışdıma təşəkkür edirəm. Sağ olun. İndi də mən bir gözəl xanıma söz vermək istəyirəm. Gülür xanım Xumarlı. Mənim bir məşhur bəndim var, hər dəfə mən onu deməsəm olmur. Gözəlliyin daha sarı. Gözlərini daha sarı Gülüstanlı şah əsəri yaramırsan özün Gülür. Buyursun Gülür xanım. Teşekkür ederim. Qələmim diqqətlə yaz. Şeiri məhəbbətlə yaz. Hər kəlmən bir ürəkdir. Ürək döyünsün gərək. Yaşadarmı insanı? Döyünməyən bir ürək. Azərbaycan ilk qadın xalq şairi Mirvarid Dilbazi. Mirvarid Dilbazi poeziya məclisi adından Qəzənfər müəllim Əzizə xanım və bu məclisin qonaqları hər biriniz ürəkdən salamlayıram. Bugün bir də ona görə gözəl gündür ki, bugün Eldar İsmail sevərlər bir araya gəlibdir. Ruhu şad olsun, ruhuna salam olsun, Göyçəyə salam olsun. Eldar müəllim elə bir şair olub ki, onun şeirlərində məna yükü var. Onun şeiri düşündürür insanı. Mən dinlədikcə haldan hala düşdüm şeirlərini. Doğrudan da biz burada indi kimimiz şeir yazırıq, kimimiz poeziya sevərlərik, kimimiz qirayətçiyik. Tarixin yaddaşında qalacağıq ya qalmayacağıq, onu tarix göstərəcək. Ancaq Eldar İsmail tarixin yaddaşında elə öz zamanında da var idi, bugün də var, sabah da var. Cənnət məkan olsun axirət yeri, üstündə gül açsın Nərgiz Yasəmən, ey haqqa qoşan Eldar İsmail, bugün, bu müqəddəs gündə ruhun qarşısında baş əyirəm mən. Yəni Eldar müəllim istiqanlı idi, Eldar müəllim gözəl insan idi. Bir dəfə də Erşən müəllimgildə Türkiyədən qonaqlar gəlmişdi, orada iştirak elədik. Ruhu şad olsun, ruhuna salam olsun. Sizə də təşəkkür edirəm ki, bugün onun adına belə tədbir düzənləmişsiniz. Onun adına düzənlənən bu tədbir Ulu Tanrının dərgahında onun ruhuna bir dua kimi qəbul olsun. Onun şeirlərini musiqisində yaşadan burada bir gözəl bir xanım iştirak edir. Hüsniyə xanım Quliyeva. Ona söz vermək istəyirəm və onun Durnam adlı şeirini həmişə yana-yana oxuyan, öz avazında bizə də sevdirən Hüsniyə xanım, xoş gəlmişsən. Bütün dostları salamlayıram. Əzizə xan dediyi kimi, Eldar müəllim mənə çox yaxın bir insan olub, çox əziz olub. O dünyasını dəyişəcək, mən hətta elə bildim ki, atamı itirdim, qardaşımı itirdim, çox doğma bir insan itirdim. O Tanrının yaratdığı fəlsəfi bir insan idi. Qələmi, şeiriyyəti güclü bir insan idi. Vətənə, torpağa, insanlara, insanlığa bağlı bir insan idi. Mənəviyyatı zəngin bir insan idi. Onu bir görən hər zaman onu özünün doğması bilirdi. Mən onun dəfələrcə tədbirlərində olmuşam. Demək olar ki, Eldar müəllimin şeirlərinin hansını götürsən, onların hamısında bir musiqi var. Hamısında bir poeziya var. Mən onun bir dəfə saz doğrudan da bizdən fərqli olaraq Göyçədə daha çox sevilən bir alətdir. Saza onlar ruhən bağlı insanlardır. Orada sazda bir Eldar müəllim bir sözləri var, deyir, toxunma sazın telinə, telində Göyçə dərd var. Bəmi sənin, zili mənim, zilində Göyçə dərd var. Bir də Eldar müəllim duruna, Allah canını sağ eləsin, romanla, mən romana zəng elədim, fikirləşdim ki, mən bunu necə oxuya bilərəm? Burada duruna, göydə
qatarlanıb gedir. Durnaya sitayiş eləyir. Durnaya yalvarır ki, vətənə gedirsən, mən də səndən getmək istəyirəm. Yəni o qədər il onu mən yaşadım ki, gör insan bu boyda varlığa bax, vətən, yurt həsrəti nə boyda dərddir. Günlərlə yatmadım, romana zəng elədim, telefondan, evə gəl və orada fikirləşdim, obraz yaratdım. Burada nə olmalıdır? Saz burada elə çalmalıdır ki, yəni dinləyənlər bilirlər. O saz orada romanın ifasında nə qədər biz getdik, gəldik onun çətinliklə, o durnanı biz yaratdıq və Eldar müəllim, Ələddin müəllim, Göyçədə sizlər tanıyırsınız da, yəni orada yaşayan insanlar, ziyalı insanlar, ali məktəbli insanlar, vətəndən uzaq düşən, ürəyi kövrək insanlar dedi ki, Hüsniyə xanım, elə gecə ilə Eldar müəllim yolladı mahnını və dedi ki, Hüsniyə xanım, kaş ki bizim gözümüzdən axan yaşı sən görəydin, biz nə günə düşdük. Və Eldar müəllim dedi ki, Hüsniyə xanım, mən bu korona zibil qutarsın, mən bir dənə bu mahnıya görə Rəşid Behbudovda təqdimat keçirəcəm. Bax bu mahnıya görə. Amma əfsus olsun ki, ona qismət olmadı və o mahnı hələ də elə belə yaşayır. Eldar müəllim demək istəyirəm, hər sözləri mənim üçün önəmlidir. Mən də qərib, sən də qərib, bu dərdimi qanaydurnan. Mən də qərib, sən də qərib, bu dərdimi qanaydurnan. Göyçəmizdən keçər olsam, şah dağına qonaydurnan. Göyçəmizdən keçər olsam, şah dağına qonaydurnan. Ağca güllər yerindəsə, Göyçə güllər yerindəsə, Ağca güllər yerindəsə, Göyçə güllər yerindəsə, bizim eller yerindəsə, məni orada anaydurna. Bizim eller yerindəsə, məni orada anaydurna. Qoy dönüm sənin başına, gəl yuyun gözüm yaşına. Qoy dönüm sənin başına, gəl yuyun gözüm yaşına. Dön bilsəmən dərquşuna, ağlasızlar yanaydurnan. Dön bilsəmən dərquşuna, ağlasızlar yanaydurna. Qəbristana döna həstə, ruhlar qərib, ruhlar xəstə. Qəbristana döna həstə, ruhlar qərib, ruhlar xəstə. Dön anamın qəbri üstə, ağlasızlar yanaydurna. Dön anamın qəbri üstə, ağlasızlar yanaydurna. Ağlasızlar yanaydurna, ağlasızlar yanaydurna. Qulu İsmailova söz verirəm, buyursun. Çox sağ ol, Qəzənfər qardaşım. Mən də hər kəsi salamlayıram. Deyir bir insanı tanımaq üçün dostunu deyir, sənin kim olduğunu deyir. Şairin də elə şeirini oxuyanda bilinir onun hansı nəfərdir, qələmin sahibi olduğunu. Bayaqdan mən dinlədim şeirləri həqiqətən də çox gözəl, həqiqətən mənə çox ləzzət elədi. Xüsusilə mən elə belə başa düşdüm ki, Eldar İsmailin şeirlərin əksəriyyəti vətənpərvərlik mövzusundadır. El o boy həsrəti ilə yanan bir şair olub. Ruhu şad olsun, məkanı cənnət olsun. Mən onun kitabını vərəqlədim belə, gözümə onun ictimai, siyasi mövzuda da poemalar var, sən demə. İnsan, sən kimsən, poetik
bir poeması var. O poemadan bir parça mesajlaşdı istəyirəm diqqətinizə çatdıram. Eldar İsmail yazır ki, sən etdiyin naxşılığı, avamlığı, vəhşiliyi hansı pələng aslan edib? Sən tökdüyün haqqanı söylə hansı boz canavar, hansı quduz heyvan edib? Öz cinsinə, öz qövmünə aslan hücum eləyibmi? Ad canavar canavarı, cəsur pələngləri öz qanına bələyibmi? Fil sürüsü fillər üstə yeriməyib, yürüməyib, kərgədanlar öz nəslini qırıb töküb, yer üzündən çürüməyib. Adəm oğlu vəhşilərdən xətər ziyan görübdümü, insanlardan gördüyü tək. Adəm oğlu hər azabı, işgəncəni, əziyyəti insanlardan görüb ancaq. Allah ruhunu şad eləsin. Şəfiqə Məmmədova. Buyurun. Salam dostlar, sizin bayramınızı təbrik edirəm. Sizə də təşəkkür edirəm Əzizə xanım, məni dəvət etdiyiniz üçün. Hüsniyə xanımın həm sözləri, həm musiqisi məni çox kövrətdi. Çünki mən də dağlarda böyümüşəm, məni o yerlərə apardı bir anlığa. Sizə təşəkkür edirəm. Mən də Eldar İsmail'in bir şiiri demək istəyirəm. Xəbərim yoxdur. Durnaların səsi gəlir, qatardan xəbərim yoxdur. Yaşıl söyüd pöhrələnib, çınardan xəbərim yoxdur. Qış boynunu büküb gedir, göz yaşını töküb gedir. Qar ətəyin çəkib gedir, bahardan xəbərim yoxdur. Sevinclə qəmim barışıb, İçimdə yer, göy alışıb, başım dünyaya qarışıb, Eldardan xəbərim yoxdur, Eldardan xəbərim yoxdur. Fərman Ədəmova söz verirəm, buyursun. Qəzənfər müəllim, sizə Əzizə xanım, böyük təşəkkürlər, bugünkü günü bizi Eldar İsmail'in ocağına yığmışsınız, Eldar İsmail'in yaradıcılığına yığmışsınız. Allah rəhmət eləsin, qəni şad olsun. Sağ olun. Hənifə Şəbnət, buyurun. Çox sağ olun Əzizə xanım. Hamıyı salamlayıram. Eldar İsmail'in haqqında o qədər danışmaq olar, amma mən yəni hələ o boyda bilmirəm ki, o danışaq. Eldar İsmail'in 2 bənd şeirində mən oxudum, onun böyüklüyünü bir də dərk elədim. Nə qədər bilirdimsə onun haqqında. 2 bənd şeirində Eldar İsmail bir dünyaya sığmayan bir şair olduğunu gördüm. Arzum, muradım, arzum qrup yaratmaq, diləyim vətən millət, eşqim həqiqət oldu. Mənim namus qeyrətim, xalqıma sonsuz sevgim, düşmənə nifrət oldu. Dünyaya gəlmədim ki, dünyanın gözəlliyin sadəcə duyum dedim. Mən dünyaya gəldim ki, yaxşı ad qoyum dedim. Yaxşı ad qoyum dedim. Mən sözün bu məqamında, sözü məclisimizin yaraşığı, gözəl olan Ziyafət Oğuz'a verirəm, buyursun. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Hər birinizi ürəkdən salamlayıram. Hörmətli Qəzənfər müəllim, əzizimiz Əzizə xanım, sizlərə təşəkkürümü bildirirəm ki, belə bir gözəl insanı bizlərə tanıtdınız. Belə şeirlərindən belə baxdım ki, vətən miskilli, göyçə həsrətli bir şair olub, həm onunla da bərabər, həm də çox sevdalı bir şair olub. Elə Tovuz eli saza söykəndiyi üçün elə sazın sədalarında mən də bu şeiri sizlərə demək istəyirdim. Eldar müəllim yazır, cənnət sənin qucağındır, özgə yer gəzdirmə məni. Sən ki sonalar gölüsən, dəryada üzdürmə məni. Göz yığılmır gözəl yardan, üzülüb qəlbim qatardan, qurtar daha intizardan, zülümünlə üzdürmə məni. Neyləyim əlim dəyməsin, nəfəsim səni döyməsin, açım köynəyin düyməsin, qayıdıb
düzdürmə məni. Canımda yox öncə dözüm, gündüz dözüm, gecə dözüm, düz deyirsən, necə dözüm, boş yerə dözdürmə məni. Sən Eldara aşiyan ol, bir çay dəmlə yanımda ol, sevda yolu müqəddəs ol, canımdan bezdirmə məni. Eşq olsun sizlərə də, Allah Sizi bayram aşkıyla verək. Vətənpərvər, sülhsevər, sülh şairi, vətən şairi bayram aşkı. Təşəkkür edirəm. Hər birinizi salamlayıram. Bugün bayram ərəfəsindəyik hər birimiz. Bütün bayramlarınızı təbrik edirəm. Bir vaxt Təvəkkül müəllim öz adından Eldar müəllimə yazdığını, sanki bugün hamımız üçün yazdığı bir şeiri oxuya bilsəm, onu sizin nəzərinizə çatdırırım. Sənə elə öyrənmişəm, daz çəkirəm, Eldar sənsiz. Gözlərim giləsindən yaş tökürəm, Eldar sənsiz. Daş qoynunda, daş üstünə, qırış gəlir qaş üstünə, yaş gəldikcə yaş üstünə. Diz çökürəm, Eldar sənsiz. Həsrət qaldım sözlərinə, baxmaq çətin gözlərinə, canımda istək yerinə, o dəkərəm, Eldar sənsiz. Bu el oba sənsiz yanar, insafsızlar haqqı danar, təvəkkül hər bir gün qonar. Dərd çəkərəm, Eldar sənsiz. Eşq olsun hər Deməli, bayram qardaşımızla bərabər bir qardaşımız da gəlibdi. Paşa Əli deyəsən. Paşa Əlioğlu. Paşa Əlioğlu. Mənim kiçik son beşiyimizdir. Sözü varsa buyursun. Teşekkür ederim. Söylediğiniz için Eldar müəllimi Allah'tan rəhmət eyləsin. Allah ona rəhmət eyləsin. Ruhu şad olsun. Mekanı cennet olsun. Diləyərdik ki, bundan sonra mütəmadi olaraq iştirak edəsin və məclisimizin aktiv üzvlərindən birinə çevrilsin. İnşallah. Mən də bu gözəl günü Ramazan bayramımızı təbrik edirəm. Məclisimizin bir yaşı olur, təbrik edirəm, davamlı olsun. Eyni zamanda Eldar İsmail'in günüdür bugün. Ruh şad olsun. Və mən Eldar İsmail yaradıcılığına indi baxdım və şeirdə söyləmək istəyirəm. Əslində şairin günündə ən yaxşısı onun şeirlərinin səsləndirilməsidir. Və bir şeiri qarşıma çıxdı, bilmirəm şeiridir. Bu şeirin cavabı mənə elə gəlir ki, elə bugün bu məclisdə söylənilənlərdir. Bir ömrü yaxşı yaman yaşadıq. Nə qazandıq, nə itirdik, bilmirəm. Yer şumladıq, şitil sancdıq, bağ saldıq. Nə batırdıq, nə bitirdik, bilmirəm. Çiyin verdik zəmanənin yükünə, oyanmadıq yad qəsdinə biz yenə. Babaların qeyrətindən bu günə nə daşıdıq, nə yetirdik, bilmirəm. Nə fərqi var aydınlıqda, ya çəndə? Vədə yetib o bərədən ötəndə, qaş qaralıb gözümüzdən itəndə, nə saxladıq, nə ötürdük, bilmirəm. Zaman unudulduq, unutduq. Ruhumuzu dahilərlə ovutduq. Mövlanaya, Nizamiyə üz tutduq. Özümüzə nə götürdük, bilmirəm. Bu dünyada heç bilirsən nələr var. Damarında həm sevinç var, kədər var. O illərin o başından, ay Eldar, bu başına nə gətirdik, bilmirəm. Mələhət Fərəcova, ona söz vermək istəyirəm. Buyurun Mələhət xanım, söz sizdədir. Bu qala bizim qala. Həmişə bizim qala. Tikmədim özüm qalam. Tikdim ki, bizim qala. Və bugün
bu izindən iz tutub Eldar İsmail dünyasının söz qalasına yığışan bütün dostları burada salamlayıram. Müqəddəs Ramazan günü münasibətilə bayramlarınızı təbrik edirəm. Və nə gözəl ki, bu zat-ı pak deyim, bu nurlu insanın söz dünyası bugün bu gözəl, müqəddəs bir günə, Ramazan bayramına təsadüf eləyib. Və çox şadam ki, mən də bugün burada iştirak edirəm. Bugün elə bayramımı burada qeyd edirəm. Və eləcə də bizim ədəbi qoşma məclisimizin bir yaşıdır. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Sözümü qısa olaraq Eldar İsmail dünyasından kiçik bir şeirlə tamamlamaq istəyirəm və mən bu gözəl şəxsi bəli, həyatda görmüşdüm. Az da olsa bu zaman kəsində tanımışdım. Mətbuat mərkəzində onun bir görüşündə iştirak eləmişdim. Bir imzalı kitabı məndə evdə var. Ruhu şad olsun. Azacıq da Facebook səhifəsindən tanıyırdım. Bir daha deyirəm, Allahdan ona rəhmət diləyək və nə gözəl, bax, bugünkü gündə hər kəs əzizlərinin qəbirlərini ziyarət edir. Amma biz bu günləri toplum halında onu anıb, onu ziyarət edirik. Ruhu şad olsun. Mən Eldaram. Vətən adlı anam var. Şeir sənət dünyasında qalan var. Ələsgərdən Nizamiyə salam var. Ələsgərin ocağından gəlmişəm. Bir daha hər birinizə təşəkkür edirəm və şairin ruhu şad olsun. Arzu Tahir qızına gəlirəm. Çox sağ olun. Mən də bütün gözəl sözlərə, təbriklərə qoşulub hər birinizi bayramlar münasibətilə təbrik edirəm. Və bugün çox gözəl bir insanın, gözəl bir şairin gününə yığışmışıq. Və gəldim və həqiqətən də nəinki itirdim bir şey, daha çox şeylər qazandım və Eldar İsmail qələmini tanıdım. Doğrudan da möhtəşəm bir qələm. Bayaq Güllü xanım qeyd elədi, çox adam şeir yazır, hamımız yazırıq. Mən inan ki, o şeirləri eşidəndə, dinləyəndə indi Eldar İsmail qələmini mən düzün deyim ki, yazdıqlarımdan utandım. Çox gözəl, həqiqətən. Şeir var ki, insanın mənə ən çox təsir edən, yəni bütün şeirləri həqiqətən insanın içindən keçir. Ancaq o vətən sevdalısı bir şair kimi, vətən həsrətli həm də, yəni o çox mənə təsir edir və burada bir şeirini bayaq qardaş hansısa qeyd elədi və onun axtardım Facebook'dan. Bizi bölgelere bölənə lənət. Bu şeirini tapdım. Dərdli taleyimiz düyünə düşüb. Onu kim açacaq bizdən irəli? Düşmən bu tarpağın iyinə düşüb. Dərdi kim qucacaq bizdən irəli? Söhbət, ay qardaşım, kərtənkələdən ilana zəhəri verəndən gedir. Bizim içimizə kürəyimizdən əqrəb tək soxulub girəndən gedir. Kimdir bizi salan böhtana, şərə, bizi bölgələrə, məhəllələrə, evlərə, tayfaya bölən də onlar. Sonda arxamızca gülən də onlar. Bizimsə dərdimiz bu dünya qədər. Hələ qan verməkdə Şuşa yaramız. Qoy desin, dəm tutar bəzi qədələr. Hani Xocalı təkciyər paramız? Hani o məscidlik qoca İrəvan? Hani Ulu Göyçə, Pəmbək, Zəngəzur? Bizə tarix boyu tutublar divan. 100 illik itkilər cavabsız durur. Bizim bölünməli günümüz mü var? Qoyun dərdimizlə əlləşə bilək. Tutmayın arxadan qollarımızı. Cəllad düşmənlərlə güləşə bilək. Bizi bölgələrə, məhəllələrə, bizi tayfalara bölənə lənət. Bizi bütövlüyə, eşqə, hünərə, birliyə, dirliyə çəkənə rəhmət. Bizə cibimizdən, şöhrətimizdən, bizə varımızdan, dövlətimizdən, bizə canımızdan, al qanımızdan çox-çox öndə olan böyük cahan var. Cahandan irəli Azərbaycan var. Allah Azərbaycanın qorusun. Böyük şairimizə Allahdan rəhmət diləyirəm, ruhu şad olsun, ruhunun qarşısında baş əyirəm, həqiqətən qələminin qarşısında baş əyirəm və hər birinizə təşəkkür ederim. Hicran xanım Əhmədli. Buyur Hicran qızım. Buyur, söz səndə. Təşəkkür edirəm sözünüzə görə.
Eldar İsmail böyük türkə, mən o insanı canlı həyatda görməsəm də artıq keçən il yay aylarından o insan yaradıcılığı ilə tanışam. Buna görə də mən Zöhrə xanım Qaraqızıya öz təşəkkürümü bildirirəm. Yadımda da yay ayları idi, burada həyətdə bir məclis var idi. Zöhrə xanım Qaraqızı onun adını çəkdi və məndə bu böyük bir maraq hissi doğurdu. Mən getdim, araşdırdım, axtardım. Bu şairin yaradıcılığı ilə tanış oldum, rəhmətə getdiyini, həyatda olmadığını gördüm orada paylaşımlar vasitəsilə və Zöhrə xanım Qaraqızına, bu dəyərli ziyalımıza mən minnətdaram, təşəkkür edirəm ki, belə bir iti qələm sahibi olan bir insanı bu gün yaşadır. Və sözümü çox uzatmaq istəmirəm, dəyərli şairin Sevirdim mənim şeirini sizlərin icazəsi ilə səsləndirmək istəyirəm. Mən bir ovçu, sən bir şikar, izini sevdirdin mənə, bu yerlərin yamacına, düzünü sevdirdin mənə. Sən könlümə kəmənd atan, çəkib qəvlətdən oyatdın, içimdə bir ocaq çatdın, özünü sevdirdin mənə. Telim bənövşə naxışı, gülüşüm bahar yağışı, baxışın ceyran baxışı, gözünü sevdirdin mənə. Verdim dəyər qiymətini, gülüşünün hikmətini, şirin şəkər söhbətini, sözünü sevdirdin mənə. Bu şairin adı Eldar, bu sevdaya verdi qərar. Şux gözəllər oldu kənar, özünü sevdirdin mənə. Özünü sevdirdin mənə. İnsana belə dost nəsib olmadı. Bu gözəl insana təşəkkür bildirirəm ki, hər gün Eldar İsmail'in adını yaşadı. Bak bugün bura toplaşan bütün değerli dostları, Eldar İsmail Böyük Türk Ocağı'nın rehberi kimi her birinize çok teşekkür ederim. Ben sevinirəm ki, Eldar İsmail yaradıcılığından bir yarpaq da olsa herkes onu anladı. Eldar İsmail'in Böyük Türk'ün böyüklüğünü dərk elədi. Ki, Türk dünyasında öz izi olan, öz dəstiqətli olan Böyük Türk dünyasının böyük yazarı haqqında məlumat aldınız. Ve gözəl iştirakınıza görə hər birinizə, Qəzənfər müəllim sizə, Əzizə xanım sizə bu təşəbbüsü göstərdiyinizə görə mənim güllü qızıma böyük təşəkkürüm düşür, öpürəm onu. Hər birinizə. Hər birinizə və bu yaxın günlərdə Eldar İsmail Böyük Türk şəxsiyyətinə hər yerdə dəyər var, diqqət var. Bax bu Dərələyəz qəzetinin bu sayında Eldar İsmail'in zəngin ədəbi irsi, Eldar İsmail yaradıcılığı haqqında və belə geniş bir məqalə gedib, mənim sinif yoldaşım, Azərbaycan Dövlət Dillər Universitetinin dosenti Fərman müəllim yazıb. Mən onunla söhbət edən Eldar müəllim haqqında dedi, bu siz nə bilirsiniz? Mən onun fanatıyam. Eldar müəllim böyük bir dahi şəxsiyyətdir və Eldar müəllim haqqında böyük bir video saxta hazırladı. 15 dəqiqəlik nitqindən ibarət. Ruhu şad olsun. Biz Eldar müəllimin özünü təbliğ edib, amma vəfatından sonra da onun irsinin öyrənilməsi və təbliğ istiqamətində iş aparırıq. Bu bizim vəfa borcumuzdur. Bu bizim bir vətəndaşlıq borcumuzdur. Mən fəxr edirəm ki, bu işlə məşğulam. Ruhu şad olsun. Və inanıram ki, Eldar müəllimin adı dünya durduqca yaşayacaq. Sağ olun, dəyərli dostlar, biz də Qoşma ədəbi məclisi olaraq sizin gəldiyinizə görə hər birinizə ayrı-ayrı təşəkkürümüzü bildiririk. Bu bizim vəfa borcumuz idi. Yəqin ki, davamlı şəkildə olacaq. Günlər, illər, aylar keçdikcə yəqin ki, onun doğum günlərində, onun xatirə gecələrində biz həmin onun anası, yenə də onun əsərlərindən nümunələr səsləndirəcəyik, görüşlər təşkil edəcəyik və sizin hər birinizə dönərlə təşəkkür edirəm ki, gəldiniz, vaxtınızı, dəyərli vaxtınızı sərf elədiniz. Eldar müəllimin ruhu şad olsun. Bugün onun doğrudan da ruhu şaddır. Çünki sözün bayramıdır. Onun yazdığı əsərlərin bayramı idi. Bəli, Əzizə xanım. Buyurun. Və həm də bugün bu gözəl məclisə qucaq açan
gözəl Səfa müəllimin rəhbərliyi ilə gözəl kollektivə, Şuşa restoranının kollektivinə öz təşəkkürümüzü bildiririk. Bütün komandasına Məclisimizin təşəkkür adından, edirik. komandamız adından, məclis adından sağ olsunlar ki, bizə belə qıza açdılar. Qəzənfər müəllim, bizim tanışmayan bir dənə qardaşımız, Qazi qardaşımız qalıb orada. Deyəcək. Bir kəlməsi sözünüzü deyin, getirin. Mən də Ramazan bayramı münasibətilə hər birinizi təbrik edirəm. Başda Qəzənfər müəllim siz olmaqla, Əzizə xanım siz olmaqla bunu təbrik etdiyinizə görə sizə Göyçəlilər adından öz minnətdarlığımı və təşəkkürümü bildirirəm. Siz ki burada dəyərləndirdiyinizə görə bizim gözəl şairimizi, onun Göyçəli mahalından olduğum üçün bütün Göyçəlilərin adından əziyyət çəkib gəlib vaxtınızı burada sərf edib bu tədbiri keçdiyinizə görə hər birinizə Göyçəlilərin adından minnətdarlığımı və təşəkkürümü bildirirəm. Bu dəyərli Bursa qardaşları alqışlayıram, minnətdaram və burada söz gözləyən dəyərli Təvəkkül müəllim gözləyir. Buyurun. Təvəkkül müəllim. Mən vallahi elə söz deyil, əsas razılıq bildirmək istəyirdim. Bu da sağ olsun, Zöhrə müəllimimizin hər bir Göyçəlinin haqqı var ki, Eldar müəllimi belə məclisində iştirak edənlərə razılığımı bildirəm. Hamı, hər bir şəxsin, o cümlədən mən, Qəzənfər müəllim, Əzizə xanım, orada bir Zöhrə xanım var. Hər birimizə ayrılıqda təşəkkür edirik. Sevdə xanımlar, hamımıza can sağlığı arzulayıram. Bayram ayında, bayram ərəfəsində gözəl qızıl dəqiqələrimizi burada itirdiyimizə görə hər birimizə ayrılıqda təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Bir dənə də sizdən halallıq istəyirəm ki, bugün əziyyət çəkib Eldar müəllim məclisinə gəldiyinizə görə halallıq. Bir dəqiqə, dostlar, bir dəqiqə eləşəyim, sözümü yekunlaşdırım. İnşallah növbəti tədbirimiz, Qoşma Ədəb Məclisinin növbəti tədbiri aprel ayının 27-sində gözəl şairimiz, gözəl insan, gözəl dost, bax bu mənim sağ tərəfimdə olan bu gözəl qıza həsr olunacaq. Əzizə Ağa Hüseyin qızının 65 ilin yubileyinə həsr olunacaq. Mən başqa eyləm İnşallah aprel ayının 27-sində görüşmək ümidiylə. Sağ olun, bir xatirə şəkli çəkdirək və yaxşı yollar.